Son günlər qalmaqallı açıqlamaları ilə gündəmə gələn Türkiyəli mafiya başçısı Sedat Peker YouTube sosial şəbəkəsində növbəti video müraciətini yayıb. Sedat Peker əvvəlki video müraciətində olduğu kimi bu dəfə də Palmali Şirkətlər qrupunun başçısı Mübariz Mənsimovdan bəhs edib. Sedat Peker iddia edib ki, Azərbaycanlı kriminal avtoritet Lotu Quli ləqəbli Nadir Sələfov Türkiyəyə Mübariz Mənsimovu öldürmək üçün gətiriblər. Mafiya başçısı bildirir ki, Nadir Sələfov polis əməkdaşının öldürülməsi cinayətinə görə Türkiyədən deportasiya olunub. Peker Nadir Sələfovun Türkiyəyə sabiq Daxili İşlər Naziri Mehmet Ağar tərəfindən gətirildiyini və məqsədinin Mübariz Mənsimovu öldürtmək olduğunu deyir. Sedat Peker daha sonra qeyd edir ki, Lotu Quli Türkiyədə saxlanılan zaman onu həbsdən Mehmet Ağarın zəngi ilə azad ediblər. Peker Lotu Quli'nin ölümündə də Mehmet Ağarın əlinin olduğunu söyləyib. Qeyd edək ki, Lotu Quli 2017-ci ildə həbsdən azad olunduqdan sonra Türkiyəyə köçüb. 2020-ci ildə Türkiyədə öldürülən Lotu Quli'nin bir neçə dəfə Sedat Peker'lə görüşdüyü barədə mətbuatda məlumatlar yayılıb. Xatırladaq ki, əvvəlki iki video müraciətdə Peker bildirib ki, Mübariz Mənsimovun həbsində Türkiyənin sabiq Daxili İşlər Naziri Mehmet Ağar yaxından iştirak edib. Sən saxlanılanda həbsxana boşaldılmadı mı? Kamerada mühafizə polisləri səninlə birlikdə yatmadı mı? Mübariz Mənsimov sənin üçün orada cakuzu hazırlatmadı mı? Orada yatırsan deyə helikopter eniş zolağı tikilmədi mi? Sən orada özünü rahat hiss et deyə Türkiyənin böyük iş adamlarını Mübariz helikopterlə ora gətirmədi mi? Sənsə Mübarizi həbs etdirib mallarını əlindən aldın. Onu da bildirək ki, Peker yayımladığı ilk video müraciətdə də Mübariz Mənsimovdan danışmışdı. O, sən heç bir şey deyilkən Mübariz sənə kömək etdi, öz yanında iş verdi, pul verdi. Sənsə gedib bəzi şəxslərlə əlaqə qurub dünyanın ən dəyərli adamı Mənsimovu həbs etdirdin. Sonra Bodrumdakı milyard dollarlıq mülkünü ələ keçirdin. Mübarizin cinayətkar olduğuna dəli belə inanmaz deyə bildirmişdi. Ölkədə və dünyada baş verənlərdən anında xəbərdar olmaq üçün kanala abunə olmağı və bildirişləri aktiv etməyi unutmayın.